Oxu yaradan Rəbbinin adı ilə oxu. Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli 114 TV-nin izləciləri, hər birinizi oxu verlişində xoş gördük. Bu gün biz Qurani-Kərim-in 107-ci surəsi olan El-Meun surəsini izah edəcəyik inşallah. Meun surəsi 7 ayədən ibarətdir və Məkkədə nazil olmuşdur. Nuzul tərtibi ilə desək 17-ci surədir ki, əziz peyğəmbərimizə nazil olmuşdu. Məən surəsinin başqa adları da var. Ərəaytə surəsi, surətud-din və ya surəy-yetim və surəy-təkzib də adlandırmışlar. Amma biz keçirik surənin oxunuşuna və təcvid qaydalarını izah edərək inşallah oxuyacağıq. Suratul Maun ki biz görürük burada Suratul Maun, yəni Maun surəsi, Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim ee, ayəsində Allah gəlməsi. İncə Rahman və Rahim kəlmələrində olan ra'lar qalın, hələr isə boğazda oxunacaq. Ara'aytəllazi yukezibu bid-din. Ara'aytə kəlməsində ra qalın ya yeah, orada lindi birləştirici ilə ellaziya birləşib yukezibu biddin hem yukezib kəlmasında hem ellazi kəlmasında olan vel hərfləri pəltəy oxunur yukezibu uzadılmayacaq yukezibu biddin oxusaq bu yanlışdır fəzalikəlzi yadul yatim Fəzalik kəlməsində yenəvəl bəltə oxunacaq. Alləzi yenə bəltə oxunur və k alləviyə birləşilib burada yədu ul yətim. Ain hərfinin üzərində burada təşdidə də diqqət yetirin ki, təşdid burada gaddan çıxmasın və yaxud da zəyif oxunmasın. Yədu ul yətim. Və la huddə alə Yahuddu kəlməsində h hə hərfi boğazlı oxunur. Da tərfi isə yahudbu, dad dil ə, yuxarı sağ və ya həm də sol ə, dəyirman dişlərinə, əvvəlinci dişlərə dəyərək tələffüz olunur. Ala taamil miskin kəlməsində ala boğazlı oxunur. Taam kəlməsində ta hərfi qalın, ayn hərfi yenə boğazda. Mil miskin Burda birləşdirici həmzə vasitəsi ilə ta'əm el-miskinə birləşmişdir. Fawailul lil-musallin. Yenə burda y hərfi, l hərfi də fawailul lil idgham baş vermişdir burda. Musallin kəlməsində sad hərfi qalın oxunacaq. Allazinhum. Mən burda izah etmişdim ki, niyə biz allavina oxuyuruq? Burda el artiklı olan bütün kəlmələr ənənə oxunacaqdır. allazinhum an salatihim sahun. Burada yenə ayn hərfinin nunun üzərində an sözündə nunun üzərində heç bir işarə qoyulmayıb. Niyə? Çünki sad hərfi ilə nun hərfi arasında ihfa bağlılığı vardır. Salatihim sahun. Bəzən bunu sahun oxuyurlar. Sin hərfi bizim incə hərflərdən hesab olunur. Allazihum yuraun. Yəni allazina burada pəltə oxunacaq və nun uzadılmayacaq. Yuraun kəlməsində med muddəsildi. Burada 4 hərəkətdən az uzada bilmərik. 4-5 hərəkə miqdarında uzada bilərik.

onlar ki, zəl hərflərində problemləri var. Bu surədə məşq edərək öyrənə bilərlər. Və yaxud da əyn hərfləri e, bu e, surədə demək olar ki, çoxdur və bunları əyn hərfində məşq edə bilərsiz. İndi isə keçid edirik surənin oxunuşuna. Əuzubillahi <Sessizlik> minəşşeytanirracim. بسم الله الرحمن الرحيم اَرَأَيْتَ الَّذِي يُكَذِّبُ بِالدِّينِ فَذٰلِكَ الَّذِي يَدْعُو الْيَتِيمَ ولا يحض على طعام المسكين فويل للمصلين الذين هم عن صلاتهم ساهون الذين هم يراءون ويمنعون الماعون صدق الله العلي العظيم